Əziz izləyicilər, dəyərli tamaşaçılar, əsirlikdə olan Akşin Bəbirovun anası, əminəm ki, cənab prezident övladımı ermənilərin əlində qalmağa qoymayacaq deyə bir açıqlama verib. Oğlum Akşin Bəbirov barədə ermənilərin verdikləri qondarma həbs qərarı ilə bağlı bir valideyn kimi çox narahatam, narazıyam. Mənim uşağım heç bir problem olmadan 9 ay kişi kimi əsgərlik çəkib, Beynəlxalq Qırmızı Xaç Komitəsində demişlər ki, məsələ nəzarətə götürülüb. Bir dəfə oğlumla məktub gəlib, o da öz xətti ilə yazılmayıb. Səhhəti barədə heç bir məlumat ala bilmirəm. Deyirlər ki, nə vaxt qaytaracaqlar, nə vaxtsa qaytaracaqlar. Əminəm ki, cənab prezidentimiz onlar ermənilərin əlində qalmağa qoymayacaq. Oğlumun 19 yaşı tamam olmayıb. Hüseyn isə 20 yaşı içindədir. Şörpə uşaqlar günahsız yerə düşmən əlində ən ağır şəkildə döyülüblər. Biz anayıq, deyirik ki, görəsən, balamız yaşayır mı? Bizə deyirlər, oturun evdə, qaytaracaqlar, qismən cinayətçi qaldırıb oğluma şər atır. Bugün videosunu çəkir ki, güya əyninə paltar geyindiriblər, çörək veriblər. Halbuki məlumatımıza görə uşaq çəmənlikdə qalıb, çəndən dumandan keçib, balamı düşmən tərəfi sürüyüb, aparıb, əyninin buşlatına kimi çıxarıb, atıblar, onu sürüdüşləri yerdə də, iz qalıbmış. Bu sözləri Pravdaza müsahibəsində ermənilərin əsir götürdükləri əsgər Akşin Bəbirovun anası Dürdana Bəbirova deyib. O xatırladıb ki, Akşinə sonuncu dəfə aprelin 5-i səhər saat 00:08-də danışıb. Aprelin 7-sində atasına zəng gəldi, uşaq 2 gündür yoxdur. Bir dəfə obdusmanla görüşmüşük, o dedi ki, çalışacağım Akşingillə görüntülü əlaqə yaradım. Amma alınmadı, dedilər ki, ola bilsin uşaq yaralıdır, danışmağa qoymurlar. Sonra dedilər ki, valideynlər məktub yazsınlar. Biz də obdusmana məktub yazdıq, bizə hələ məktubun cavabı gəlməyib, amma Hüseynin atası Şəlala xanıma cavab gəlib. Nə etməliyik, bilmirik. Ana kimi fəryad edirəm, Akşin Azərbaycan əsgəridir, vətəndaşıdır. Onlar ana bacını qorumaq üçün xidmətə gediblər. Mənim oğlum idmanla məşğuldur, ağıllı, namaz qılan uşaqdır. Hələ dilinə içki, siqaret dəyməyib, sabunçuda sütçülü savqozunda yaşayırıq. Gəlin burada Akşin Bəbirov deyin, görün necə hörmət qazanan oğul olub. Bir balam var, dilimin, dodağımın suyu quruyub, danışa bilmirəm. Hər gün Hüseynin anası Şəlala xanımla danışırıq, o da televizora baxanda biraz narahatlıq tapır ki, balalarımızın qaytarılması üçün kimlərsə çıxış edir. Əsirlikdən qaytarılan Amin Musayev bizə gəlmişdi. Amin kimi oğul mənim qapımı açır. Amma bələdiyyədən Sabunçu rayonunu təmsil edən deputatlardan qapımı açan yoxdur. Maraqlanmırlar. Mən heç bir məmura ümid etmirəm. Təkcə ümid yerim cənab prezidentdir. Ana kimi fəryad edirəm. Cənab İlham Əliyevdən, Mehriban xanım Əliyevədən xahiş edirəm. Balamı sağ salamat ermənin əlindən alsınlar, biz anaları sevindirsinlər. Heydər Əliyevin 100 illik ərəfəsində bayram bayrama qarışsın, şad xəbər versinlər, bizi balamızla danışdırsınlar. Heç olmasa səsini işləyə, bütün dünya bilir ki, düşmən bizim balalarımıza şər atıb. Başa düşürük, həssas məqamdır, amma güclü qalmaq mümkün deyil. Balam 9 ay əsgərlik çəkib, 36 gündür ki, düşmən əlindədir. 10 ay 6 gündür balamın üzünü görə bilmirəm. Kasıbçılıq uzbatından yanına gedə bilməmişəm. Bilirəm, İlham Əliyevdə, Mehriban xanım da gözəl insandılar. Azərbaycana layiqdirlər. Bilirəm ki, balamızı düşmən əlində qoymayacaqlar deyə Pravdaza müsahibəsində əsir götürdükləri əsgər Akşin Bəbirovun anası Dürdana Bəbirova deyib. Baxın, əziz izləyicilər, dəyərli tamaşaçılar, kanalda olanlar, verilişi bəyənin, paylaşın, çox xahiş edirəm. Baxın, ana, gördünüz də ana kimdən şikayət edir? Bələdiyyədən şikayət edir, deputatdan şikayət edir, heç kim qapısını açmır, amma Amin Musayev gedib onu ziyarət edib, dərdinə şərik olub, bilirsiniz ki,
Amir Musayev de bir zaman esir götürülmüştü. Ana prezidente müraciət edir ve deyir ki, ümidim prezidentedir. Her halde ana ümidin üzməyib. Ve aziz izleyiciler, değerli tamaşaçılar, fikirlerinizi yazın, rəylərinizi yazın. Ve biz çalışırıq ki, bizim dəlimizdən bu gəlir ki, həmişə bu əsgərlərlə bağlı mütəmadi veriş veririk, hər gün xəbər veririk, ananın açıqlamasını veririk. Bizim də arzumuz odur ki, o əsgər balalar tez bir zamanda, qısa zaman kəsində Azərbaycana qaytarılsınlar. Amin inşallah. Əziz izləyicilər, dəyərli tamaşaçılar, kanalda olanlar fikirlərinizi yazın, bildirin. Demək, Elşən Bayramov yazır ki, müəllim Allah rəhmət eləsin, ulu öndərimiz Heydər Əliyevə. Mən Heydər Əliyev rəhmətə gedən ki, Rusiyada Surqutdaydım, evə qaydanda Rus xacəkə deyəndə ki, mənə Əliyev ölüb, özümdən asılı olmayaraq çox ağladım. Etibar, əlbəttə ki, kasıbçılıqdan övladının yanına getməyib, aydın məsələdir ki, varlılar hərbi bileti pulla alır, deyə tamaşaçı yazır. Əziz izləyicilər, kanalda olanlar çox xahiş edirəm. Hərəniz bir dəfə bəyənmə işarəsi və verilişi paylayın ki, ananın müraciəti, ananın səsin lazımı orqanlara, aidiyyəti orqanlara çatdıraq.